Dağıstanın Azərbaycanla sərhədi yaxınlığındakı Məhərrəm kənd rayonunda atışma olub. Baku Vest Rusiyanın kütləvi informasiya vasitələrinin istinadən xəbər verir ki, atışma zamanı 2 nəfər ölüb, 6 nəfər yaralanıb. Atışmanın Dağıstan yüksək vəzifəli məmurlarının övladları arasında baş verdiyi bildirilir. Ölənlərdən birinin deputat olduğu xəbər verilir. REN-TV telekanalının yaydığı məlumata görə, silahlı insidentdə iştirak edənlərdən biri şəhər məclisinin deputatı Rafiq Yarəliyev olub.